Ötən həftə müğənni Ayan Baba Kişevanın özünə ən son model lüks avtomobil alması günlərlə müzakirə mövzusuna çevrildi. İfaçının qiyməti 225 min avro, yəni 450 min manat olan 2023-cü il model BMW XM maşınını sosial şəbəkə platformalarında paylaşması bir mənalı qarşılanmadı. Bəziləri bu hərəkətinə görə Ayanı tənqid ateşinə tutdu. RTV xəbər verir ki, məsələ ilə bağlı Yeni Sabaha danışan müğənni Afət Fərman qızı həmkarının müdafiəsinə qalxıb, sənətçi özü də vaxtı ilə bu cür münasibətlə rastlaşdığını etiraf edib. Ayan xanımın maşınına mən də baxdım, bir çoxları buna görə həmkarımı tənqid elədi. Onsuz da pişiyin ağzı ətə çatmayanda adını iylənmiş qoyur. Hərə öz ailəsində gördüyü tərbiyəni sosial şəbəkə platformalarına yansıdır. Mən həmişə deyirəm, bahalı maşını olan şəxslər ucuz maşını olan yaxud maşını olmayan şəxslər tərəfindən söylür. Evi olmayanlar evi olanları söyür, əri olmayanlar əri olanları söyür. Bu mövzuda çox misal çəkmək olar. Bugün dəli ol, amma pulun olsun, səni mütləq başa çəkəcəklər. Fərqi yoxdur, nə yolla varlanırsan varlan. Əsas odur ki, pulun olsun. Belə olanda səni hər yerdə yuxarı başda otuzduracaqlar. Amma pulun olmasa, sabahda da olsan, iki universitetdə bitirsən, səni adam yerinə sayan olmayacaq, deyə müğənni bildirib.